اللهم تهرني فيه من الدنس والأقزار. اللهم məni bu ayda çirkin və pis əməllərdən paç et, paçlaşdır, təmizləşdir. O səbir nifiyyə alə kainatil aqdar. Bu ayda məni sənin təqdirinlə barışanlardan, səbirli, təmkinli olanlardan qərar ver. Və vəfiq nifiyyə lituqa və sohbətil əbrar. Bu ayda məni pəhrizkar olmağa və yaxşı insanlarla yoldaşlıq, dostluq etməyə müvəffəq et. Bi'unikə ya qurrətə aynil məsakin, sənə and verirəm öz köməyinə, yardımına, gücünə, qüvvənə, ey çarəsizlərin son ümidi, imkansızların son çağırışı, imdad dilə yeri. Amin ya Rabbəl, aləmin.